Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Qax rayonunun Dağmişə ərazisində yanğın başlayıb. Oxu24.com-un məlumatına görə yanğın Qax rayonu Qumkəndi ərazisinə təqribən 3 kilometr məsafədə yerləşən İlisu Dövlət Təbiət Qoruğunun ərazisində baş verib. Əraziyə İlisu Dövlət Təbiət Qoruğunun və Qax Meşə Mühafizəsinin əməkdaşları, Qum və Çınarlı kənd sakinləri Qax Dövlət Yanğından Mühafizə hissəsinin 50 nəfərlik şəxsi heyəti cəlb olunub. Ümumilikdə 100 nəfər yanğının söndürülməsi istiqamətində işlər aparıb və yanğın 2 saatdan sonra lokallaşdırılıb. İlkin məlumatlara görə, yanğın nəticəsində qoruq ərazisində təqribən 3 hektar ərazidə quru ağaclar yanıb.